Rusiyanın Krasnodar diyarının Armavir şəhərində erməni faşist cəlladı Qaragin Nijdenin xatirə lövhəsi sökülüb. Armavirdə erməni nasistə xatirə lövhəsinin qoyulması, faşist avadarlarının qəhrəmanlaşdırılması Azərbaycan və Rusiya ictimaiyyətində haqlı narazılığa səbəb olmuşdu. Ötən ay Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayevin hazırladığı reportajda Armavir sakinlərinin narahatlığını sizə təqdim etmişdik. Lövhə söküldükdən sonra xüsusi müxbirimiz yenidən Armavirə yollandı. Öz peşə vəzifəsini yerinə yetirmək üçün. Birbaşa bağlantıya qoşulub, lövhənin sökülməsi ilə bağlı məlumat verdikdən sonra Armavirdə yaşayan ermənilərin bir qrupu ona hücum çəkərək xəsarət yetiriblər və kameramızı sındırıblar. Şəhərin mərkəzində təxminən 50-yə yaxın erməni əməkdaşlarımızı necə deyərlər mühasirəyə alaraq müxbirimizin kompüterini əlindən almağa cəhd göstərib. Məsələyə polis müdaxilə edib. Azğınlaşmış qrup polisin işinə belə mane olmağa çalışıb. Erməni xisləti yenə də açıq aydın sezilir. Hal-hazırda biz polis maşındayıq. Bizə polis tərəfləri var bildirilmək. Gördüyünüz kimi erməni gənc rəhbərin hücumun nəticəsində bir yaralar baş verdi. Bizim kameramızı sındırmağa çalışdılar. Bir hakkımıza hücum etdilər. Hatırlar yerlərə bilmədik. Polislər bizim buradan təhlükəsiz ayrılmamız üçün bizi aparacaqlar yola salmağa və kameranı sındırdılar. Mən istəyərdim ki, bunu da sizə göstərək. Gördüyünüz kimi kameranın bu hissəsinə təpik atdılar. Bu vəziyyətdə həm operatoruma həm də mənə hücum çəkdilər. Ekspertiz yaparlar ki, bizi hər zəyin hissəsində sığındırıblar. Xüsusi müxbirimiz Armavirdə ötən ay çəkiliş apararkən də ermənilərin müdaxiləsi ilə rastlaşmışdı. Görünür, ermənilər qəhrəman hesab etdikləri faşist cəlladı Qaragin Nijdenin xatirə lövhəsinin sökülməsini həzm edə bilmirlər. Belə olan təqdirdə də ənənələrinə sadiq qalaraq əl atırlar təxribata. Xatırladaq ki, bu günlərdə Armavir şəhər dumasının deputatı Aleksey Vinogradov nasist avadarı Nijdenin xatirə lövhəsinin üstünü qara rənglə boyamışdı. Qaragin Nijde Böyük Vətən müharibəsi illərində nasional sosialistlərin erməni legionunun yaradıcısı olub. O, Şimali Qafqazda Sovet ordusuna qarşı vuruşub. 1948-ci ildə nasist Almaniyasına havadarlıqda təqsirləndirilərək 25 il müddətinə azadlıqdan məhrum edilib və Vladimir həbsxanasında ölüb. Bizim ölkələrimiz faşizmin qəhrəmanlaşdırılmasının əleyhinə olan prinsipial mövqelərini ortaya qoyublar. Bildiyiniz kimi, həmin lövhə artıq 7 ildir oradaydı. Düzdür, bu məsələyə diqqət yetirildi. Lakin erməni diasporu məsələnin həllində maraqlı deyildi və ona görə də bu qədər vaxt lövhə orada qalmışdı. Düzdür, ermənilər indi də deyirlər ki, həmin kilsənin ərazisi bizə aiddir, lövhə bizim qəhrəmanının lövhəsidir və s. Bu, ermənilərin qəhrəmanı ola bilər, amma ağlı başında olan insanlar üçün Qaragin Nijde faşistlərin əlaltısı olub və buna görə Sovetlər Birliyi ona cəza kəsib və 3-cü reyxin generalı olduğu üçün həbsxanaya düşüb. Təbii ki, Nijdenin lövhəsinin yığışdırılması mütləqdir. Çünki baxın, biz özümüz deyirik ki, başqa ölkələrdə nasistlərin qəhrəmanlaşdırılması yol verilməzdir. Lakin bununla bərabər öz ərazilərimizdə belə çirkli tarix yaşanır. Açığı bu məsələ ilə bağlı Rusiya cəmiyyəti də öz narahatlığını və narazılığını bildirib. Bundan başqa, Rusiya cəmiyyəti Nijdenin lövhəsinin yığışdırılmasına dair petisiyalar hazırladı. 300 mindən artıq imza toplandı. Bu məsələnin həll olunması üçün Dövlət Dumasında, Federasiya Şurasında, İctimai Palatada tədbirlər keçirdi. Bu arada Rusiyalı şair və diplomat Aleksandr Qirbayadovun İrəvandakı abidəsi təhqir edilib. Erməni millətçi Şant Arutyunyanın oğlu Şagin Arutyunyan öz Facebook səhifəsində Aleksandr Qirbayadovun abidəsini qırmızı rəngə boyadığını və bu addımını Nijdenin xatirə lövhəsinin rənglənməsinə cavab olaraq atdığını bildirib. Qeyd edək ki, Ermənistanda faşist Nijdenin qəhrəman obrazının yaradılması ilə bağlı məsələni Azərbaycan prezidenti İlham Əliyev Aşqabadda MDB Dövlət Başçıları Şurasının iclasında qaldırıb. Dövlətimizin başçısı faşistlərin qəhrəman kimi qələmə verilməsini qətiyyətlə pisləyib.